Bir de biz kendi geçmişi, mənim yadıma gəlir. Çox hörmət elədiyim, biz də ailə idi, biz də balaca uşaq idi. Birinci dəfə çıxmışam, biraz heyecanlı. Uşağın biri, biz də şəhərdən gəlmişik, Bakıdan gəlmişik, rayona getmişik. Qaçdıq, demək qapının ağzı dayanmışıq, həyətdir. Həyətdə 5 camuş, 5 inək, 5 nəvi. O şəhərdən gələn uşağın biri belə dedi. Ay Allah, burada nə qədər inək var deyən kimi, evli sahibi necə çıxartdı bunu? Çıx bayraq, çıx bayraq. Çünki bunu inəklərini gözlə.